Sizce bir efekt gözləyə mi Fransanın liderinin hadisələrə yanaşması baxımından? Bəli, şübhəsiz. Azərbaycan prezidenti çox dəqiq, konkret, açıq və faktlara və rəqəmlərə əsaslanaraq bir sıra məqamlara toxundu, çox mühüm məqamlara və Fransanın Əl-Cəzairdə törətdiyi o vəhşilikləri üzə çıxartdı. Yəni bu Ərəb auditoriyası çox böyük bir, geniş bir auditoriyaya və Fransanın siyasi addımları, Fransanın bizə qarşı münasibəti, Türkiyə qarşı münasibəti və bizə meydan oxumasının sadəcə olaraq hüququ yoxdur. Yəni nə hüququla, nə əsasla o bizə hansısa bir deməli göstərişlər verir, məsləhətlər verir və s. Yəni uzun illər ərzində Əl-Cəzairə işgəncə verən ölkənin elə hüquqları olmamalıdır, əsasları da olmamalıdır. Əgər sən bu bir neçə milyonluq ölkəyə bir işgəncə ilə yanaşırsansa və milyon yarım insan həlak olub bu deməli müharibə zamanı, münaqişə zamanı və hətta Əl-Cəzairə bu hətta heç bir hüquq da vermək istəmirdi. Dövlət kimi tanımaq da istəmirdi. Ancaq 1962-də Evian müqaviləsi əsasında bu artıq baş vermişdi. Və eyni zamanda bunlar 20 min Qarabağda yaşayan ermənilərin hüquqları haqqında yəni danışırlar, bəyanatlarla çıxış edirlər, onları müdafiə etmək istəyirlər və onları hansısa bir qurum yaratmaq fikrindədirlər, köməkli etmək istəyirlər. Yəni bu absurd bir əlbəttə ki yanaşmadır və dövlət başçımız sadəcə olaraq Fransanı və onun indiki prezidenti ifşa etdi. Çünki milyon yarım Əl-Cəzairliləri öldürən ölkənin heç bir hüququ ola bilməz. Digərlərə nəsə öyüd nəsiyyət versin, meydan oxusun, hansısa bir nə bilim tövsiyələr versin. Özü də fikir verin, Fransa 30 il ərzində deməli vasitəçi rolu deməli icra edən bir ölkə. İndi baxın görün, bu necə icra edirdi 30 il ərzində, nəyə nail ola bilərdi və hansı niyyətlərlə bu vasitəçiliyi edərdi. Təbii ki, biz bunu gördük, artıq özümüz, yəni ki, o bir sıra sübutları da deməli üzə çıxartdıq və mən düşünürəm ki, bizi dinləyən auditoriya, geniş Ərəb auditoriyası, yaxın şərq regionun müxtəlif nümayəndələri dövlət başımızı eşitdi, müəyyən nəticələr çıxartdı və bəlkə də bir çoxları heç, bəlkə də onların heç xəbərləri də yox idi bundan. Yəni, bütün bu faktlar üzə çıxdı. Ona görə belə bir nəticə çıxarmaq bir mənalı olaraq lazımdır ki, bəs Fransanın nə vasitəçilik etmək hüququ var, nə də ki, bizə nəsə bir tövsiyə vermək haqqı var. Bəli. Haqqı var, təbii. Prezident İlham Əliyev Əl-Cəzairdə çıxış zamanı qətliamın qurbanı olanların xatirəsini yad edib və Fransanın Əl-Cəzair xalqına qarşı törətdiyi bu qətliamın heç vaxt unudulmamalı bir hadisə olduğunu vurğulayıb. Təklif edirəm, həmin çıxışdan bir hissəni, məhz o hissəni xatırlayaq, suallarımız olacaq daha sonra. Today I paid respect to the memory of the martyrs. Mən bugün şəhidlərin xatirəsinə yad etdim. Şəhidlər memorialını, eləcə də mücahidlər muzeyini ziyarət etdim və gördüklərim mənə çox təsir etdi. Fransanın Əl-Cəzair xalqına qarşı törətdiyi zorakılığı, kütləvi qəddarlığı dünya heç zaman unutmamalıdır. Fransa 100 ildən çox bir müddət ərzində Əl-Cəzair xalqına qarşı çox dəhşətli müharibə aparmışdı. Bu müharibə 1,5 milyon Əl-Cəzairlinin ölümü ilə nəticələnmişdi. Bugün biz bu faciəni anaraq gələcəkdə belə faciələrin qarşısının alınması üçün əlimizdən gələni etməliyik. Bugün Mücahidlər Muzeyini ziyarət edərkən mənə məlumat verildi ki, Fransanın işğalı zamanı fransızlar 5 milyondan çox mina bastırmışdı. Bu isə mənə bizim eyni ilə üzləşdiyimiz, hazırda əziyyət çəkdiyimiz işğal zamanı Ermənistan
Ermənistan tərəfindən 1 milyondan çox minanın bastırılmasını xatırlatdı. 2020-ci ilin noyabr ayında müharibə bitdikdən sonra 260 Azərbaycanlı həlak olmuş yaxud ciddi yaralanmışdır. Biz bu işləri özümüz gördük. Biz torpaqlarımızı özümüz bərpa edəcəyik və artıq bu proses başlayıb. Bəli, Prezident İlham Əliyev çox konkret dillə Fransaya növbəti dəfə öz çıxışında mesajlar verib. Fikrət bəy, biz görürük ki, Prezident İlham Əliyev çox konkret dillə cavab verib. Növbəti dəfə tarixi bir xatırlatma idi Fransaya. MDV dövlət başçılarının sammitində də Prezident İlham Əliyev Emmanuel Macronun əsassız və konkret ittihamlarına, Azərbaycana qarşı yönəlmiş ittihamlarına qarşı cavab vermişdi. Növbəti dəfədə biz bu Fransaya tarixi xatırlatma qismində verilən mesajdan, açıqlamalardan mesajları görürük. Belə olan halda neokolonist siyasəti ilə tanınan Fransanın regiona girmək cəhdləri bundan sonra azalacaqmı? Yəni, artıq dövlət başçısı səviyyəsində buna konkret bir etiraz var və bundan sonra regiona girmək cəhdlərinə dair biz Fransanın cəhdlərinin azaldığını görəcəyikmi? Mən əminəm ki, biz hər halda buna etiraz edəcəyik və buna imkan verməyəcəyik və heç bir şərait yaratmayacaq. Bir dəfəlik olaraq Minsk qrupu ilə biz qutardıq. Minsk qrupu yoxa çıxdı və Minsk qrupun elə həm sədri olan Fransa artıq vasitəçilik etməyə hüququ yoxdur. Bu məsələnin bir tərəfi. Digər tərəfi, əgər o siz demişkən, hansı bir ölkə Ermənistana kömək eləmək istəyirsə, eləsin. Onların öz işləridir. Amma bizim işlərimizə qarışmasın, bizə öyüd nəsiyyət verməsin. Təbii ki, nə vasitəçilik, nə köməklik, nə onların açıq şəkildə belə səmimi siyasətini biz artıq bundan sonra görməyəcəyik. Çünki onlar sübut etdi ki, onlar açıq, konstruktiv siyasi addımlar atmağa bacarmırlar, istəmirlər. Onlar ikili standartlarla, ikili yanaşmalar nümayiş etdirir və bundan sonra biz heç vaxt Fransaya burada vasitəçilik etməyə, bizə köməkli etməyə və Cənubi Qafqaza gəlib kimisə, nəyəsə vadar etməyə, bizə hansısa bir tövsiyə verməyə sadəcə olaraq imkan verməyəcəyik. Ona görə Fransa özü gərək başa düşsün ki, bunu özləri bunu törədib, onları özlərini qınasınlar, özlərini günahlandırsınlar ki, belə bir vəziyyət yaranıb. İndi böyük bir dövlətdir. Biz həməşə Fransa ilə normal, müxtəlif sahələrdə əməkdaşlıq etmişik. Amma görünən odur ki, onlar özləri öz siyasi addımları ilə bizi uzaqlaşdırır bundan. Həm Türkiyədən özlərini uzaqlaşdırır, həm Azərbaycandan, həm vasitəçilik rolu oynamaqdan. Siz deyirsiniz, Azərbaycan buna heç vaxt icazə verməyəcək, bundan razıyıq, buna rəsmi münasibət də bildirilir. Bəs Avropa İttifaqı necə? Çünki Avropa İttifaqı bugün Ermənistan və Azərbaycan arasında vasitəçilik mövqeyini, rolunu üstlənibdir. Belə olan halda Fransanın erməni pərəstliyini görməmi Avropa İttifaqı? Yəni, regionda Fransanın aktivləşməsinə bəs İttifaqdan necə bir mövqe görəcək bundan sonra? Əslində, bilirsiniz, Avropa İttifaqı 27 dövlətdən ibarət bir ittifaqdır, birlikdir. Təbii ki, orada Fransa sayağı, Fransaya yaxın olan ölkələr də var. Amma digər reallıq da odur ki, Avropa İttifaqının rəhbərliyi obyektiv, ədalətli bir yanaşma nümayiş etdirir. Mən xüsusilə Avropa İttifaqının sədri Charles Michel-i nəzərdə tuturam və Brüssel formatı, Brüssel meydançalarda hər halda keçən danışıqlar onu göstərir ki, Avropa İttifaqının rəhbərliyi bizə qarşı normal bir münasibət bəsləyir. Bu reallıqdır, bu həqiqətdir. Onu da qeyd etmək istəyirəm xüsusilə. Bu yaxınlarda, deyəsən 15 noyabr tarixində, Fransa Senatı bizə qarşı sanksiya tətbiq etmək istəyir, qətnamə qəbul etmək istəyir və digər Avropa ölkələrində bura cəlb etmək istəyir. Mən düşünmürəm ki, bu alınan bir məsələdir, əminəm mən. Özləri ola bilsin ki, bir qətnamə qəbul etsinlər, amma Senatın qanunverici orqan tərəfindən qəbul olunan sənəd heç də o demək deyil ki, dərhal dövlət başçıları onu icra edəcək. Hələ icra
etmekten evvel onu tabii ki devlet başçısı ile fikirleşip ona imza atmalıdır. Bu bir. Diğer taraftan biz onu da görürük. En maraqlı ve en paradoksal bir məqam yaranır. Demeli Fransa bizden gaz ve neft alır. Fransa aslında Avrupa İttifakı formatında bize bizden bir sıra ve demeli köməklik alan bir dövlət bize karşı hansı bir sanksiyalar tətbiq etmək istəyir. Mən konkret bir fikir söyləmək istəyirəm, yadınıza da salmaq istəyirəm, yadınızda olar. Von der Leyen Bakıya gələndə onunla Azərbaycan memorandum imzaladı, qaz memorandumu. Yəni Avropa İttifaqı Azərbaycanın qazına ehtiyacı var, neftinə, qazına. Çünki yaranmış geosiyasi vəziyyətdə hal-hazırda Rusiya, Ukrayna o müharibəsi fonunda Azərbaycanın rolu yüksəlir. Azərbaycana deməli Azərbaycanın təbii sərvətləri Avropaya yönəlir və bunu von der Leyen dəfələrlə qeyd eləyib çıxışlarında. İndi Fransa istəyir bizə sanksiya tətbiq etsin. Mən düşünmürəm ki, bu normal, sağlam, düşüncəli bir addımdır. İstənilən halda fransız şirkətlər də var, Azərbaycanda fəaliyyət göstərirlər. İkincisi, biz müxtəlif ekspertlərlə, hüquqşünaslarla danışanda onlar vurğulayıblar ki, onların planlaşdırdığı Azərbaycan əleyhinə qətnamə sadəcə kağız parçasıdır, ondan başqa bir şey deyil. Amma yenə də bir negatif hadisədir, negatif xəbərdir ki, mütəmadi olaraq bunu tamaşaçılarla bölüşürük. Məsələ ondan ibarətdir ki, fransız liderin bu cür mövqe sərgiləməsini həm də Fransada yaşayan erməni lobisinin təsiri ilə əlaqələndirirlər. Diasporası, bəli. Diaspora ilə əlaqələndirirlər. Həm də bunu uzaqlaşdırmaq üçün, daha təsirsiz etmək üçün başqa bir çıxış yolu yoxdurmu Fransanın? Əslində, bilirsiniz necədir? Fransa artıq belə bir siyasi istiqamət seçib ki, misal üçün, həm Türkiyə qarşı, həm Azərbaycana qarşı açıq şəkildə bunlar deməli, ədalətsiz bir addımlar atır, ədalətsiz siyasət aparır. Mən bunu nədə görürəm? Türkiyənin güclənməsi, Türkiyə ilə Azərbaycan arasında möhkəm alyansın yaranması, bu görünür, bəzi dairələri qorxuzur sadəcə olaraq, narahat edir. Və təbii ki, burada həm dini amil də var bir mənalı şəkildə və eyni zamanda erməni diasporanın rolu da kifayət qədər yüksəkdir. Onlar, bilirsiniz necədir, onlar müxtəlif, mən Fransanı nəzərdə tuturam, ermənilər, erməni dairələr müxtəlif təbəqələrdə, müxtəlif məsələlərdə aparıcı rol oynayan bir şəxslərdir. Yəni, həm bank sistemində, həm siyasətdə, həm qanun verici orqanlarında və eyni zamanda əlbəttə ki, bunların təsiri kifayət qədər güclüdür. Onlar zəngin bir dairələrdir və indi biz açıq desək, bəzi o dairələr, erməni dairələr sadəcə olaraq bir sıra siyasətçiləri maliyyələşdirir. Yəni, biz onu da yaddan çıxarmamalıyıq. Amma Fransanın belə istiqaməti, belə xarici siyasət prioritetləri heç də ona burada artıq qalmağa heç bir hüquq vermir, əsas da vermir. Yəni, mən düşünmürəm ki, Fransanın siyasəti dəyişiləcək yaxın günlərdə. Amma Fransa müəyyən bir dalana dirənəcək. Çünki əgər o Türkiyə ilə, Azərbaycanla münasibətlərini deməli, mürəkkəbləşdirəcəksə, o deməkdir ki, o bizi itirəcək. Və mən düşünmürəm ki, o Fransanın dövlət maraqlarına tam cavab verən bir vəziyyət yaransın.